Ölkədə COVID-19 virusuna qarşı vurulan vaksinlərin sayı 3 milyonu ötüb. Artıq səyyar briqadalar tərəfindən vaksinasiya prosesi iri ticaret mərkəzlərində aparılır. Gün ərzində vətəndaşlar səyyar briqadalara müraciət edərək peyvənd oluna bilirlər. Elə vaksinasiya prosesinin aparıldığı ticaret mərkəzlərindən biri də Dəniz Moldu. Ticaret mərkəzinə gələn vətəndaşlar peyvənd olmaq istədikləri halda əvvəlcə müayinədən keçirlər. Onların təzyiqi, temperaturu və digər sağlamlıq imkanları yoxlanılır. Daha sonra isə vətəndaşlar peyvənd olunurlar. Bu günləri mən Dəniz Mol Ticaret Mərkəzindəydim. Gördüm ki, burada yəni vaksinlə bağlı iynə vurmaq prosesi keçirilir, vaksinasiya prosesi keçirilir. Yəni burada daha rahatdır. Ona görə də mən də yaxınlaşdım ki, burada vaksinimi vurdurum. Yəni mən hər kəsə məsləhət görərdim ki, tezliklə hamı bu aksiyaya qoşulsun, vaksinlərini vurdursun və yəni əvvəlki həyatımıza geri dönə bilək biz. Məlumat verildi ki, bu qayda daha rahat şəraitdə, yəni vaksin vurulmağa şərait yaradıblar. Məlumat verildi. Mən də gəldim. Vaksin vuruldu, yəni heç bir problem yoxdur, sağlamlar, hər şey qaydasındadır, yəni narahatçılıq yoxdur. İndi dək səyyar vaksinasiya briqadasının vasitəsilə ümumilikdə 2000-dən çox doza vaksin vurulub. Əhalinin peyvəndlərə əl çatanlığını, eləcə də rahatlığını təmin edilməsi məqsədi ilə paytaxtda fəaliyyət göstərən bir neçə ticaret mərkəzlərində, eləcə də supermarketlərdə peyvəndləmə prosesi həyata keçilir. Vətəndaşlar rahatlıqla həmin məntəqələrə yaxınlaşıb peyvəndləmə prosesində iştirak edə bilərlər. Qeyd edeyim ki, səyyar peyvənd məntəqələrində vətəndaşlar Coronavac peyvəndindən istifadə edə bilərlər. Xatırladaq ki, tibb məntəqələrində sıxlığın qarşısının alınması məqsədilə aprelin 2-sindən etibarən səyyar briqadalar vasitəsilə vaksinasiya prosesi davam etdirilir.